Ölkəmiz daha bir mötəbər turnirə ev sahibliyi edəcək. Paytaxtımız Bakıya 2025-ci il mini futbol üzrə dünya çempionatı həvalə edilib. Ötən gün yarışın Bakıda keçirilməsi ilə bağlı təqdimat mərasimi keçirilib. Tədbirdə Gənclər və İdman Naziri Fərid Qayıbov, Azərbaycan Mini Futbol Federasiyasının prezidenti Orxan Məmmədov və Dünya Mini Futbol Federasiyasının prezidenti Filip Juda iştirak ediblər. Dövlət himninin səsləndirilməsi ilə start götürən mərasimdə bir il əvvəl Bakıda yüksək səviyyədə təşkil olunan Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr edilən beynəlxalq turnirlə bağlı videoçaq nümayiş olunub. 2025-ci il mini futbol üzrə dünya çempionatının Bakıda keçirilməsi ilə əlaqədar Orxan Məmmədovla Filip Juda arasında anlaşma memorandumu imzalanıb. Həmçinin dünya çempionatının təşkilatçılığı ilə Azərbaycan Mini Futbol Federasiyası və Bakı şəhər halqası arasında da müqavilə imzalanıb. Azərbaycan mini futbol millisinin forması Filip Judaya hədiyyə olunub. İmzalanma mərasimindən sonra Azərbaycan haqqında xüsusi videoçaq nümayiş etdirilib. Ardınca mini futbol yığmasının üzvləri fəxri adla təltif olunublar. Mükafatları futbolçulara Gənclər və İdman Naziri Fərid Qayıbov təqdim edib. Azərbaycan Mini Futbol Federasiyasının prezidenti Orxan Məmmədov yarışın Bakıya həvalə olunmasının əhəmiyyətini vurğulayıb. Dünya Kubokunun Bakıda keçirilməsi əlbəttə ki, bizim üçün həm federasiya üçün, həm paytaxtımız üçün, həm idman ictimaiyyəti üçün çox önəmlidir. Bakı, gözəl Bakı şəhərimiz artıq böyük turnirlərə ev sahibliyi etmək öyrəşib və xüsusilə nəzərə alaraq ki, mini futbol azarkeşlər tərəfindən sevilir və böyük rəğbətlə bu turnir qarşılaşacaq və bu turnirimiz gimnastika arenasında keçiriləcəkdir. Bu da bir müqavilə ilə öz təsdiqini tapdı və 21 may 2025-ci ildə bu böyük turnir Bakıda start götürəcəkdir. Dünya Mini Futbol Federasiyasının prezidenti Filip Juda isə dünya çempionatından sonra qazanan tərəfin məhz Azərbaycan olacağını dilə gətirib. Bizim Azərbaycana və azərbaycanlılara çox böyük rəğbətimiz var. İnanırıq ki, bu mini futbol üzrə dünya çempionatından sonra Azərbaycan qazanan tərəf olacaq və digər ölkələrə də öz təcrübəsindən verəcək. Nəticədə isə mini futbol idman növü kimi bir qədər də inkişaf edəcək və təbliğatı geniş fürsət alacaq. Qeyd edək ki, son dünya çempionatı 2023-cü ildə Birləşmiş Ərəb Əmirliklərinin Ras Əl-Xayma şəhərində keçirilib və seçməmiz yarışda 4-cü yerin sahibi olub.